Noyabrın 15-də Kəlbəcər Azərbaycanə təhvil verilməlidir. Associated Press agentliyi Erməni sakinlərinin Kəlbəcəri boşaltmasına dair yeni görüntülər yayıb. Köçən Ermənilər Kəlbəcəri tərk edərkən burdakı evlərini də yandırırlar. Azadlıq Radiosunun Erməni Xidmətinin yazdığına görə, kəndlərdən birində məktəb direktoru evi ilə yanaşı tərk etdikləri məktəb binasını da yandırıb. Azadlıq radiosunun Erməni xidmətinin Azatutyunun yazdığına görə, Noyabrın 13-də yerli vaxtla günorta saatı 2-də Rusiya sülh məramlıları və onların zirhli texnikası artıq Kəlbəcər rayonuna daxil olub. Bildirilir ki, sülh məramlılar Kəlbəcərdəki Xudavənd manastır kompleksi ərazisində və bir qədər aşağıda Qovşaqda yerləşiblər. Azadutyunun verdiyi məlumata görə ermənilər Xudağvənd manastırı tarixi memarlıq abidəsinin 800 yaşlı qoşa xaç daşlarını da özləri ilə aparırlar. Bu xaç daşlar bundan öncə heç vaxt, hətta 90-cı illərdə də daşınmayıb. Hələ ki, xaç daşların daşınmasına dair mətbuatda rəsmi Bakının reaksiyası yer almayıb. Mətbuatın yazdığına görə Kəlbəcərin 16 kəndində 3500 erməni sakini yaşayırmış. Noyabrın 10-nda Rusiya, Azərbaycan, Ermənistan arasında imzalanmış razlaşmaya görə Kəlbəcə dən sonra Noyabrın 20-nədək Ağdam, Dekabrın 1-nədək isə Laçın rayonu Azərbaycana qaytarılmalıdır.